Hal-hazırda bizim Bakı şəhərində 2000 avtobus mövcuddur. Bunun rəsmi qaydada açıqlandı. 400-ü istismara yararsızdır. Köhnədir, hətta onlara validatorlar belə quraşdıra bilmirlər, yəni ki, kartla ödəniş üçün ümumiyyətlə imkan yoxdur. Çünki o sistem ora quraşdırılsa, sərnişin avtobusa minib düşə bilməyəcək. Elə bir dövrdə istehsal olunub ki, belə bir təəssürat olmayıb ki, gələcəkdə nə vaxtsa bura validator quraşdırılacaq və kartla ödəniş olacaq. Ona görə bu 400 avtobus ümumiyyətlə istismardan çıxarılmalıdır və bunların da Bakıdan çıxarıb rayonlara göndərilməsi yox, ümumiyyətlə utilizasiya olunması nəzərdə tutulur. Və Bakı şəhərinə ümumən hal-hazırda bizim apardığımız təhlillər göstərir ki, 2600 avtobus lazımdır. Yəni 400-ü istismardan çıxarılırsa, bunun yerinə 400 alınmalıdır və 600 də yeni avtobus alınmalıdır, 2600 rəqəm.